Göz sağlığı, buna mani olan xəstəliklər, onların səbəbləri, aşkarlanması, müalicə üsulları və bu kimi digər suallarınıza həftə içi hər gün saat 13:00-da Medical Media'nın yayımında peşəkar həkimlərimizlə cavab tapacaqsınız. Gözünüzü bizimlə aydınladın. Gözünüz aydın. Hər gün olduğu kimi bugün də Medical Media'nın canlı efirindən izləyicilərimizi salamlayırıq. Bugün oftalmologiyada hamımızı narahat edən ptoz xəstəliyi haqqında danışacaq. Bu problemi müzakirə etmək üçün akuloplastik cərrah İmran Cərulazadəni dəvət etmişik. Sağ olun, doktor, çox sağ olun. Və bizim qonağımız nevroloji ptozları müzakirə etmək üçün nevroloq Rima İbadovanı dəvət etmişik. Salam doktor. İmran doktor, sizdən başlayaq. Zəhmət olmasa ptoz nədir? Kimlərdə görürük bu problemləri? Ptoz deməli, əslində onun tam adı blefaroptozdur. Blefaroptoz nə deməkdir? Blefaro Yunan dilində qapaqdır, göz qapağıdır. Ptoz da nəyinsə düşməsidir. Blefaroptoz, ya indi biz ptoz deyirik ona, göz qapağının düşməsidir. Ya hər iki göz qapağının düşməsi olur, ikisi də biraz aşağı olur, ya da ikisindən biri aşağı olur. Bunun da iki cürəsi var. Anadan gəlmə, yaxud da qazanılmış ptozlar. Əlbəttə ki, anadan gəlmə, indi biz bilirik, 6 ay ərzində uşaq anadan olandan sonra, əgər 6 aya qədər anada ondan sonra əgər əmələ gəlirsə ptoz, buna anadan gəlmə ptoz deyilir. Və sonra da qazanılmış, artıq özümüz bilirik ki, heç kəsdə tam ki, olmayıb bu insanda ptoz. Sonra vaxt getdikcə əmələ gəlir. Onun da iki cürəsi var. Həm nevroloji cəhətdən ola bilər. Bu məlumatı bizə daha yaxşı, məndən də yaxşı Rima xanım deyəcək. Amma nevroloji səbəbi olmayan xəstələrdə artıq mexaniki ola bilər, tam ki, kimdəsə şiş əmələ gəlib, ya göz şişəndə, iltihab olanda, adi belə el arasında etdirsəyi deyirlər. O olanda göz şişir, yenə də ptoz əmələ gəlir, çünki göz qapağı düşür. Sonra ola bilər ki, əzələ öz yerindən qopur, o da ola bilər. Yenə də bu Rima həkimin sahəsidir, botoks indi çox populyardır. Botoks olunanda o da bir ptoza gətirib çıxarda bilər. Rima xanım, nevroloji aspektdən baxaraq ptozların yaranma səbəblərini sizdən soruşmaq istəyərdik. İmran doktor vurğuladı, yəni ptoz biz nevroloji olaraq, ümumiyyətlə əslində diaqnoz olaraq nevroloji və oftalmoloji ayrım biraz, yəni ptozdursa, zaten həm nevroloq, həm oftalmoloq tərəfindən pasiyent dəyərləndirilir. Bizim tərəfimizdən, yəni bir ptozlu pasiyent müraciət edibsə, ilk öncə əlbəttə ki, onun anadan gəlmə və ya qazanılmış olmasını doktor vurğuladı. Sonradan yaranıbmı? Sonradan yaranıbsa, nədən sonra yaranıb? Bəzən olur, hətta indi mən səbəblərindən biraz danışacağam. Bəzi miqren də, məsələn, oftalmoplejik miqrenlər belə ptoza səbəb ola bilirlər. Ona görə burada epizodikdirmi, yoxsa davamlıdırmı? Bir gözdədirmi, yoxsa iki gözdədirmi? Məsələn, bəzi xəstəliklərdə ptoz səhər tam normal şəkildə pasiyent görür, axşama doğru ptoz yanır. Məsələn, miastenia xəstəliyində o haqda danışacaq. Və ya adi getdikcə pisləşən ptozlar vardır. Mitoxondrial miopatiyalar, nadir görülən bir nevroloji problemlər qrupudur ki, hansında ki biz getdikcə pisləşən ptozlar görə bilirik. Yəni bunların ayrımı çox önəmlidir ki, bunu əlbəttə ki ilk öncə həkimin ətraflı toplamış anamnezi və əlbəttə ki, oftalmoloq və nevroloqun bərabər işbirliyi nəticəsində biz bu diaqnozu qoyuruq. Buradan daha ətraflı sizdən bir informasiya almaq istəyərdim. Simpatik sinirin zədələnməsindən gözdə ptoz, gözdə mioz, yəni göz bəbəyinin daralmağı, bəli, müşahidə olunan Claude Bernard Horner sindromu haqqında daha ətraflı deməyinizi istəyərdim. Horner sindromu, əlbəttə ki, siz dediniz, bu zaman təkcə biz ptozu tək bir simptom kimi görmürük. Ptoz bəbəyin daralması və enoftalmiya, yəni gözün biraz içəridə yerləşməsi ilə bərabər görünə bilir. Bu daha çox onurğa beynində yerləşir.
yerleşen simpatik hissinin zədələnməsindən. Hətta biz bunu daha çox görə bilirik. Burada bir ayrıcı diferensial diagnostika kimi olsun deyirəm bunu. Ağciyər şişlərində də biz onu çox sıx şəkildə görə bilirik. Yəni mütləq şəkildə biz bunu görürüksə, çünki ilk olaraq o şikayətlə pasiyent gələcək ya nevroloqa ya oftalmoloqa. Biz onu inkar etməliyik. Diferensial diagnostikada mütləq ağlımızda bu olmalıdır. Əlbəttə ki baş beynin öz problemlərindən də qaynaqlana bilər bu Horner sindromu. Yenə də burada yəni diferensial diagnostikada instrumental müayinələr, oftalmoloqun köməyi və s. və artıq səbəb nədir? Yəni çünki Horner sindromu bir əlamətdir də. Yəni bu hər hansı bir xəstəliyin bir əlaməti kimidir. O xəstəliyi tapıb ona doğru, yəni simptoma yönəlik müalicəmizi aparmalıyıq. Bir də ki bu Horner sindromda biz tez-tez görürük bunu, çünki gözün içinə baxmalıyıq da bəbəyinə. Bu Horner sindromunda anadan gəlmədirsə güzəhli qışanın da rəngləri rənglər də fərqli olur. Bizdə də olur tez-tez, çünki həmin nahiyədə quruluq da səhv eləmirəmsə olur. Yəni o simpatik sinirə bağlı olduğuna həmin üz nahiyəsində həmin nahiyədə quruluq yaşanmadan gəlmədirsə. O da onun da səbəbi odur ki, o simpatik, siz dediyiniz kimi simpatik sinir əslində o melanositlərin aktivləşməsi ona görə olur. Uşaq inkişaf eləyəndə. Orada da əgər impulslar gəlmirsə, onun üçün də orada inkişaf gəlmir və melanositlər inkişaf eləmir və ona görə də həmin tərəfdə güzəhli qışa daha açıq olur. Rəng fərqləri olur. Doktor, İmran doktor, konstitusion ptoz, pseudo ptoz, yalancı ptoz haqqında istəyərdim siz bizə bir informasiya verərsiniz və hansı testləri istifadə edirik onları diferensiyat etmək üçün? Hansı ptozlara biz yalancı ptoz deyirik? Yalancı ptoz, bilirsiniz, bu çox subyektiv bir anlayışdır. Yalancı ptoz o deməkdir ki, bu əslində ptoz deyil, optik bir hansısa illüziyadır. Blefarohalyozisdir mi? Blefarohalyozis də onun bir növüdür. Ptozu biz demək üçün onun ptoz müayinəsi var. Onun da nömrə bir müayinəsi, orada əslində iki müayinədir ən əsas bizim üçün. O da MRD-1, elə biri var. MRD nə deməkdir? Margin refleks distansiya, yəni ki, margin nə deyilər? Kiprik kənarı. Kiprik kənarı refleks də, buynuz qışada refleks olur. Bax, o reflekslə, insan hansısa fotoaparatla, sıpışqayla şəkil çəksə, düz buynuz qışanın ortasında ağ bir rəqəm və ağ bir nöqtə əmələ gəlir. Bax, o nöqtədən kiprik kənara gedər, əgər məsafə aşağıdırsa, onda ptozdur. Bütün başqa vəziyyətlərdə dəri sallanlığı olur. Baxırsan, dərini qaldırırsan, görürsən ki, yox, yenə də o məsafə var. Yaşlara qədər, məsələn. Hər yaşlara qədər, görürsən ki, yox, yenə məsafə var. Aşağı düşmür. Deməli, bu pseudoptozdur. Əslində, bu cərrahiyyə ilə məşğul olduğuma görə çox vaxt insanlar gəlirlər, deyirlər ki, göz qapağım düşüb. Göz qapağının düşməsi ptozdur. Amma göz qapağının ətinin düşməsi, yəni ki, dərinin düşməsi, bu artıq ptoz deyil. Siz dediyiniz kimi, o dermatohalyozisdir, başqa bir xəstəlikdir. Orada əməliyyat da başqa cürə aparılır. İrima xanım, miastiniya qravis, autoimmun xəstəlikdir. Burada sinir əzələ keçiriciliyini, sinir impulslarının əzələ keçməyi patologiyası baş verdikdən bizdə oftalmologiyada onu ptoz kimi və iki görmə kimi görürük. Nevroloji necə dəyərləndirilir bu patologiya? Patologiya, yəni eyni cür. Bizdə də, yəni əgər pasiyentdə bir ptoz, iki görmə, amma bir şey var, yəni təkcə əgər göz miastiniyasıdırsa, ümumi miastiniyası, ümumi zəiflik, səs tellərinin... Miastiniya bir əzələ zəifliyidir. Hə, yəni bu orqanizmin digər əzələlərimizdə də olan zəiflik, xüsusən axşama doğru, səhər yuxudan duranda güc normal olur, axşama doğru getdikcə zəifləmə, səsin batması, yəni səslərdə bir səs tellərində olan zəiflik şəklində, yorğunluq şəklində özünü göstərir. Məsələn, indi İmran doktor daha ətraflı deyər. Diferensial diagnostikada bizim burada miastini olması üçün düzdür. Laborator testlərimiz çox önəmlidir. Məsələn, hətta bəzən döş qəfəsi rentgeni, timus vəzi, burada timoma çox önəmli bir rol oynayır miastiniyada və s. Amma burada bir ev şəraitində edə biləcəyimiz buz testi var. Buz
duz qoyulan zaman əgər göz qapaqları açılarsa bir müddətdən sonra demək ki bu miastenia olma ehtimalımız yüksəkdir. Yəni bunu pasiyent əgər şübhəmiz varsa ev şəraitində uşaqlara belə rahatlıqla oluna bilən bir şeydir. Hə, əgər artıq şübhə varsa əlbəttə ki burada xüsusi qan testləri var. Antixolinesteraz, muskarin hətta bəzən muskarinə həssas olur deyə o tipli laborator testlər, müəyyən laborator testləri aparılır. Elektromiyoqramma əzələ gücündə dəyişiklik olduğuna görə EMG müayinəsi çox önəmlidir bizim üçün diaqnostikada. Çünki miastenia xəstəliyi diaqnoz qoyulandan sonra əgər altında məsələn timus vəzinin şişi yatmırsa ömürlük dərman veriləcək bir durumdur. Yəni biz kənardan o sinir keçiciliyini bərpa edən dərmanları veririk. O dərmanlarla pasiyent həyat fəlsəfə və bəzi dərmanlardan qorumaq. Orada xüsusi bir cədvəl var. Bütün bəzi dərmanlar var ki, həmin dərmanları pasiyent qəbul etməməlidir. Pasiyent bəzi antibiotiklərdir, qızdırma salcılar da var bu qrupa, vitaminlər də var. Bu siyahını hazırlayıb pasiyentə verir ki, ömür boyu pasiyent özünü bu dərmanlardan da qorusun. Bu şəkildə pasiyentimizi izləyirik adətən. Çox maraqlı bir mövzudur miastenia gravis. Əslində bizdə olanda, nəsə şübhəli olanda, Rima həkim vurğuladığı kimi, biz şübhələniriksə dərhal göndərir nevropatologun yanına ki, onlar baxıb. Çünki onların əllərində bu miastenia gravis sistemik bir xəstəlikdir, tək göz xəstəliyi deyil. Sistemik xəstəliyinə görə mütləq nevropatologa göndərilməlidir ki, nevropatologlar indi Rima xanım özləri müayinə edirlər dediyi kimi gəlin, laborator testlərdən keçirirlər və yoxlayırlar. Biz tərəfimizdən doğrudan da bu ice pack test deyilir, buz testi çox önəmlidir. O da nədən ibarətdir? Elə doktor vurğuladı kimi buzu göz bağlı şəkildə qoyurlar gözün üstünə. Çoxsa bir dəqiqə saxlayırlar orada, bir dəqiqədən sonra və əslində mütləq şəkil çəkmək lazımdır onu eləməkdən əvvəl. Çünki mən bir həkim kimi əslində öz gözlərimə inanmıram və xəstələrin dediyinə də inanmıram. Yaddaşımıza da bir o qədər etibar etmək lazım deyil. Ay, sağ ol. Çünki çox, birinci 1 mm, 2 mm fərqi çox çətindir. Yadda qalmaya bilər. Onun üçün mən həmişə şəkil çəkirəm əvvəl, sonra buz qoyuruq, sonra yenidən şəkil çəkirik. Və baxırıq nə qədər göz qapağı qalxıb. Ondan başqa, çox adam indi valideynlər var ki, deyir ki, yox, nə danışsan, buz qoyaraq qaymalit olar uşaq. Onun üçün də buzdan başqa bir neynəmək olar. Əvvəlcə uşağın şəklini çəkmək, ya da insanın şəklini çəkmək. Çünki çək uşaqlarda olmur, bu böyüklərdə də əmələ gələ bilər də bu xəstəlik. Təbii ki. İnsan yuxarı baxmalıdır, baş düz qalmalıdır, qaldırmaq olmaz. Baş düz, göz qapağını yuxarı qaldırır və 2 dəqiqə ərzində yuxarı baxır. Aşağı baxmadan, yuxarı baxır. Ondan sonra xahiş eləsən düz baxmağa. Bu yorğunluq testidir. Onda yorğunluq testidir, onda da görmək olar ki, əgər göz qapağı düşüb ya yox. Bu düzdür, bunun effektliyi o qədər də yüksək deyil. Yəni ki, ən yüksək testlərdir. Şübhələndirə bilər, ən yüksək testlərdir, laborator testlərdir. Ən testlər, ən düzgün nevropatolog göndərdiyi testlərdir. Ondan başqa da ilə bunun önəmliyi nədədir? Birincisi, əməliyyat eləmək ya eləməmək. Əgər bilirsən ki, bu indi miastenia da bunda, əməliyyat elədin, düzdür, indi qalxacaq. Amma bu progresiv bir xəstəlikdir. Yəni ki, bir ildən sonra indidən bu başlayacaq düşməyə. O çox vacibdir. Və də başqa bir xəstəlik də ola bilər. Tam ki, Kearns-Sayre sindromu olur sizə, CPO deyirlər. İndi ondan siz məndən yaxşı indi bilirsiniz. O əksinə, o insanın həyatına da təhlükəli ola bilər. Vaxtında diaqnoz qoyulmasa, o çox vacibdir. Yəni ki, ancaq ptoza baxıb göz həkimi tərəfdən yanaşmaq düzgündür. Mütləq nevropatologlar birgə işləmək lazımdır. Bəli, təbii ki, doktor. CPR haqqında daha ətraflı demək istəyirsiniz, doktor? Ümumiyyətlə, doktorun dediklərinə bir, yəni bir ilk öncə fotoya doktoru bölmək istəmədim. Foto çəkilişi çox önəmlidir. Çünki hətta bizim bu doğumsal, yəni yeni doğulmuş uşaqlarda doğumdan olan ptozları bəzən valideynlər 6-7 aydan sonra fərq edirlər, fərqinə, uşaq böyüdükcə fərqinə varırlar. O zaman biz uşaqlıq şəkillərinə baxılması çox önəm daşıyır. Çünki getdikcə pisləşən xəstəliklərdə bu tək ptoza aid deyil də, yəni bəzi bir ümumiyyətlə biz nevroloqlarda həmişə bir yanaşma var ki, valideynlərə hər zaman sual verir ki, məsələn bir uşaq biz ilk dəfə görürük ki, bu CP əlamətlərlə gəlmiş, serebral filic əlamətlərlə gəlib. Biz bu CP olmaya da bilər. Mütləq anamnez toplanan zaman biz bu sualı veririk ki, bu uşaq öncələr normal idi mi? Yəni getdikcə
pisləşmə varmı? Yəni, bu progresivləşmə sözü tibb üçün çox önəmlidir. Yəni, bu xəstəliklərin biri var yerində stabil qalan, doktorun sözü, məsələn, putoz da səbəb stabildirsə, əlbəttə ki, cərrahiyyə ilə düzələcək, kosmetik defekt aradan götürüləcək. Çünki, məsələn, anadan gəlmə putozların bəzilərində hətta bu X-ə bağlı keçiş olan bir genetik simptom olaraq düşünür. Məsələn, onlara cərrahi yolla bir kömür korreksiya eləmək olar. Amma getdikcə progresləşmə, miastenianın özündə belə, əlbəttə ki, biz o önəmlidir biz onu bilməyimiz ki, bu xəstəlik getdikcə progresivləşəndir. Yəni, hər zaman mən deyirəm ki, diaqnoz önəmlidir. Yəni, putoz bir əlamətdir, bir çox xəstəliklərin bir əlamətidir. Onun səbəb, simptomudur da belə deyək. Onun yaratdığı altında yatan xəstəlik şiş də ola bilər, qanama da ola bilər, anevrizma da ola bilər. Yəni, çox böyük inflamator iltihabi proseslər ola bilər. Yəni, bunların hamısının müəyyənləşdirilməsi həm oftalmoloq, həm nevroloqun bərabər müştərək və çox ciddi, bəzən hətta uzun sürən bir axtarışlarının nəticəsini tələb edir. Sizlə çox razıyam. Bir əlavə də etmək istəyirdim. Bu şəkildən çox bəzi simptomlarda video görüntüsü daha önəmlidir. Marcus Gon sindromunda yalnız ağız aparatı hərəkət edəndən sonra ana rahat vəziyyətdə şəkil çəkirsə, biz onu hiss etməyə bilərik. Amma hərəkət edəndən sonra o göz qapağının qalxıb düşməyini müşahidə edə bilərik. Sinirlə, Marcus Qanlı vurğuladınız. Doktor onun cərrahi yəqin ki, korreksiyalarını deyəcək. Mən sadəcə bir fenomenə qısa toxunum ki, çünki çox xəstə görürük. Yəni, pasiyent bizə, mənim özümün onun üstü, hətta bir ara bir toplayıb bir yayın etməyi də düşünmüşdüm. Çünki çox sıx müraciət olmuş bir alır və valideynlər başa düşə bilmirlər çox zaman ki, bu nədir. Müalicə üçün gəlirlər. Doktor, uşaq əməndə göz qapağı bu şəkildə, hətta videosunu göstərirlər. Video görünən kimi artıq biz onsuz da məlum olur ki, bəzən də özlərindən hansısa bir yemək üçün gətirirlər, şirniyyat da gətirirlər ki, doktor Bu üçlü sinirlə gözün hərəkət sinirinin yəni müştərək hərəkətlər nəticəsində bir patoloji bir durumdur və ağzı hərəkət elətdirdikcə, daha çox çeynədikcə göz qapağında da qalxıb düşmə putoz şəklində özünü göstərir. Təbii ki, bir tərəfli olur daha çox, hansı tərəfdə zədələnmə vardırsa və təbii ki, dərman müalicəsi yoxdur. Yəni, kosmetik defekt yaradan doktor ətraflı vurğulayar onun müalicəsini. Cərrahi müalicəsi, müdaxiləsi əgər kosmetik defekt yaradırsa, ancaq o şəkildə mümkün ola bilər. Təşəkkür edirəm. İmran doktor, bir cərrah kimi klassik putozun cərrahi müalicəsi haqqında. Elə, bu simptomdan Marcus Gondan başlaya bilərsiniz. Marcus Gonda onu əslində çox vaxtı yaddan çıxmır. Yox, bir eləsi var ki, bir üzə çıxmır. Orada, həkim dediyi kimi, kənəni işlətmək lazımdır. Orada pterigoid əzələləri var. Onlarda elə olur ki, insan kənəsini açılıb bağlayır, o qədər də görünmür. Bu yana kənəsini tərpədəndə, yəni ki, belə eləyəndə bir görsən atır, göz qapağı atır. Amma onda görürsən ki, bu da Marcus Gondur. Bunun əməliyyatı, onun ancaq müalicəsi əməliyyatdır. Və əməliyyatlardan da ən çətini odur. Nə mənada? Kosmetik, bu kosmetik problemdir. Bu funksional problem deyil. Əvvəlcə, indi biz danışaq, funksional hansıdır, kosmetik hansıdır? Funksional o problemdir ki, insanın görməsinə problem yaradır. İnsan görmədə göz qapağı aşağı düşür deyə görmə sahəsi daralır, yaxud da çox aşağı düşəndə artıq göz inkişafdan geriyə qalır. Tənbəl göz deyirlər buna el arasında, ya da amblyopiya tip sözü budur. Deməli, bu əgər kosmetik problemdirsə, çox vaxtı da Marcus Gonda problem kosmetik olur. İnsan çiğniyəndə, yemək yiyəndə başlayır gözü qalxıb düşməyə. Amma bu insanlar normal vəziyyətdə putozdur bunlarda, göz qapağı aşağıdır. Nəzərə alsaq ki, burada sinirlərin düzgün qoşulmasıdır, düzgün qoşulmamasıdır. Bu sinir hansı ki ağza gedir, eyni zamanda göz qapağına da gedir, həkim vurğuladığı kimi. İndi bu ağzını tərpədəndə göz qapağı hərəkət eləməli deyil, bu da hərəkət eləyir. O sinirini tapıb kəsmək mümkün deyil. Çünki o beynin içindən gedir. Burada nə eləmək olar? Burada göz qapağını qaldırmaq olar. Amma göz qapağını qaldıranda öz əzələsini qaldırmaq mümkün deyil. Çünki öz əzələsinin problemi deyil, problem sinirdədir. Və bu vəziyyətdə frontal askı deyilən bir əməliyyat var. Frontal askı da götürüb öz göz qapağını qaşa yapışdırırlar və göz qapağı da mişarçıq qalır.
O mənim kosmetik olaraq yaxşı mı görünür? O mənim ən az sevdiyim əməliyyatdır. Hmm. Onu da nadir hallarda edirəm, çünki onun kosmetik görünüşü hamısından pisdir. Hmm. Onun üçün xəstə razı qalır, amma o siz o bir formada yaxşıdır. Başın tərpədəndə aşağı yuxarı fərq görünür. Gözlərin arasında fərq var, çünki biri yuxarıda qalır, bu birisi normal işləyir. Mən çox vaxtı xəstələr məsləhət görürəm, əgər siz ondan sonra uşaqla elə danışın, elə rəftar edin ki, onda psixoloji problem yaranmasın. Bu özündən razı olsun ki, nə olsun ki, mən onsuz da gözələm burada, gözümdə balaca bir, hamıda biraz asimetriya var. Hə, hamıda biraz asimetriya var ya, defekt var, o qədər də vacib deyil. Əgər bu mümkün, o qədər adam var, indi hamı tanıyır, görür də, dostdur kimdəsə var ki, o qədər də gözəl deyir, amma özündə o qədər o verinli deyirlər. Təbii ki, psixoloji özgüvən. Özünə o qədər əmindir ki, bu hamıdan gözəldir. İndi ətrafında olan insanlar da elə fikirləşir ki, bu hamıdan gözəldir. Bu çox vacibdir. Bir də elə biz yaşartdıqca biraz o kosmetik, bilmirəm, bəlkə mənə elə gəlir ki, körpə vaxtı daha çox bilinirmiş kimi, ya bəlkə mən öz yanıla bilərəm, mən gördüyüm patientlər elədir. Böyük insanlarda biraz bəlkə də çox o çeynəmə hərəkətlərini siz dediyiniz kimi ağzı açıb yumanda yumurlar deyə tam bilinmir. Körpələr biraz fərqli ağız hərəkətlərini çox elir deyə. Çox bilinmir. Ya bəlkə yaşa bağlı o göz qapağının ət məsələsi, toz yarandığına görə artıq yaşa bağlı olaraq, yəni o çox da kosmetik defekt kimi durmur böyük yaşlarda. Çox maraqlıdır, düz deyirsiniz. Bəlkə o bir gözdə putoz əməli gəlir, onun üçün ikisində ona deyirəm, ona görə bəlkə elə bir şey olur, yəni ona bağlı olur, amma yəni ciddi bir kosmetik defekt kimi də durmur məncə də. Bəli. Doktor, həm hər zaman belə bir sualla qarşılaşırıq, həm bu xəstə sizə yaxınlaşarkən dərhalmı əməliyyatı məsləhət görürsünüz? Bir zaman verirsiniz mi, izləyirsiniz mi bunları? Bir də əməliyyatdan sonra təkrarlanma. Uşaqlarda mı daha çox görünür? Yaşlı xəstələr mi daha çox? Ya da siz bunu nəyə bağlayırsınız? Nəyə əlaqələndirirsiniz o təkrarlanan? Alındı, gözəl nəticə alındı. Bir zaman keçdi, yenə eyni putozla, hətta şəkildə müqayisə eləyəndə öncədən heç bir əməliyyat aparılmamış kimi bir şəkil alırıq. Aha, çox gözəl sualdır, aktual sualdır bu. Deməli, burada iş nədədir? Anadan gəlmə putozlarında əksəriyyətində 90% insanlarda əzələ zəifdir. Əzələnin gücü yoxdur onu qaldırmağa. Ona görə də bunda putozdur. Siz əzələni baxanda, o putoz xəstələrin əzələsinə baxanda onun içərisi pi ilə doludur. Ona görə də gücü yoxdur. O da elə bir əzələ deyil ki, gedəsən idman zalına onu biraz gücləndirəsən, başlasın daha yaxşı işləməyə. O necə var, elə də işləyir. Normada funksiya 15-ə qədərdir. Yəni ki, insan göz qap aşağı baxıb yuxarı baxanda, bax, bu hərəkət 15 millimetr olmalıdır. O gözlərdə ola bilər ki, 13-dür, elə, onda eləsi də var ki, 0-dır. İndi nə qədər azdır onun əzələsinin gücü, o qədər də ehtimal çoxdur ki, insan bir neçə dəfə əməliyyat olunsun. Yenə də orada iki əməliyyat var, iki cür əməliyyat var. Xəstələr də bunu tez-tez işləyir. Frontal askı, bir də öz əzələsini gücləndirmək. Öz əzələsini, anadan gəlmə olan əzələsini onun üzərində müdaxilə etmək ki, yaxşılaşsın putozun vəziyyəti. Mən həmişə xəstələr edirəm, sizə məsləhət görürəm ki, öz əzələnizə toxunaq. Alınırsa, o qalsın. Alınmırsa, onda frontal askı eləyərik. Bu da əsas problem ondadır. Çünki bu xəstələrdə əzələni qaldırırsan, mən hamıda normadan çox qaldırıram. Siz əməliyyatdan sonraki xəstələrimə baxsa şəkillərinə ekstra putoz, dərəcədə. Bəli, putoz olan göz obri gözdən daha açıqdır. Valideynlər deyir ki, vay, siz həkimsiniz, çox qaldırdınız, biz narahatıq, bu düşəcək, düşməyəcək. Hamısında düşür. Uşaqlarda da elə edirsiniz, yaşlı xəstələrdə. Yaşlı xəstədə əgər anadan gəlmədirsə. Əgər anadan, çünki onda da əzələ zəifdir. Bu qazanılmış başqa yanaşmadır. Bax, bunlarda hamısını normadan çox qaldırıram və vaxt getdikcə görürsünüz ki, bu göz qapağı düşür, ya həmin yerdə qalır, o bir göz qapağı kimi, ya biraz ondan aşağı düşür. Onu da əvvəlcədən həkim heç vaxt deyə bilməz. Həkim onu əvvəlcədən deyirsə, bu deməli artıq bu Zinəddin, o nə deyir, şey, nə deyirlər ona? O. Öncə görücü. Hə, öncədən görücü, o deyir deməli. Amma çünki həkim onu heç vaxt deyə bilməz. Təxmini biz bilirik. Əgər yenidən normadan biraz aşağı düşür, əvvəlki vəziyyətə heç kəs də qayıtmır. Yenə də əvvəlkindən yaxşı olur.
Amma o birisinə bənziyir ya yox, o başqa məsələdir. Əgər biraz aşağı düşübsə normadan, orada tikişlər tənzimlənəndir. Təzədən biraz da onu qaldırıb, yuxarı qaldırmaq olar. İkinci qrup xəstələr qazanılmış ptoz şəkər xəstələridir. Şəkər xəstələrində əməliyyat edirsən, yaxşıdır. Bir neçə vaxtdan sonra başlayır düşməyə. Bu da nəyə görə? Çünki şəkər xəstəliyi, o da bir progresiv bir xəstəlikdir. O yerində dayanmır. Şəkər xəstələri ildən ilə daha da pis özünü hiss edirlər. Nəyə görə? Öz günahlarıdır. Çünki şəkərlərinə baxmırlar. Əgər şəkərinə baxırlarsa, onda hər şey normada qalır. Baxmırlar deyə, onlarda da getdikcə zəifləyir. Bir də əlavə etmək istəyərdim. Şəkərli xəstələrdə göz əməliyyatlarından soram da yaranır. Bunlar mütəmadi olaraq qatarakt əməliyyatını keçirdirlər. Bunlar mütəmadi olaraq vitritinal cərrahiyyəsini keçirdirlər. Hər cərrahiyyədə nə qədər minimal invaziyası olsa da, özündən soram bir fəsad qoymuş olur. Doktor şəkəri vurğuladı, biz endokrin problemlərdən, tiroid problemlərdə də ola bilir ki, ptoz görə bilirik. Yəni, onun özünü də diqqətdə saxlamaq lazımdır ptoz olan pasiyentlərdə. Endokrinologlar onu daha yaxşı bilir, amma ona da diqqət etmək lazımdır deyə düşünürəm ki. Yəni, doktor, insultun fəsadı kimi necə dəyərləndirirsiniz ptozu? Təbii ki, insultun fəsadı. Müalicə taktikası nə olur bu zaman? Əslində, insultun fəsadıdırsa, artıq bu bir fəsaddır. Yəni, müalicə taktikamız sadəcə yeni insultun olmamağının qarşısını almaqdır. Bunun üçün də pasiyentin mümkün olan risklərdən, yenə doktor vurguladığı kimi şəkərdir, təzyiqdir, yüksək xolesterindir, laxtalanma faktorlarıdır. Bunların hamısına nəzarət etmək. Yəni, insult keçirdiyi öncəki insult işemik, hemorajik mi olub? Pasiyentin ürək problemləri varmı? Yanaşı endokrin problemləri varmı? Yəni, bu da bir kompleks yanaşma tələb edir. Çünki əgər insultdan sonra pasiyentdə ptoz yaranıbsa, təbii ki, o geri dönməyəcək. Necə ki, nitqdə olan fəsad və ya yerişdə olan fəsad. Yəni, bəlkə bərpa ilə müəyyən müddətə müəyyən qədər. Amma tam düzəlmək ki, müalicə etdik və bu tam düzəldi. Biz sadəcə yeni insultların, yəni təkrarlamasının qarşısını almaq üçün çalışırıq. Olan fəsadların, bu tək ptoza aid deyil. Yəni, hərəkət sferasında da, nitq sferasında da olan sadəcə bərpa. Rehabilitasiya. Yəni, duraq deyək ki, hər hansı bir bizim bir dərmanımız var ki, keçirilmiş insultdan sonra kəskin dönəmdə əlbəttə ki, yəni, bu qanlaxtalanma parametrləri və s. Yəni, bunlara diqqət eləməklə dərman müalicəmizi edirik. Amma artıq bir fəsad yaranıbsa, onun sadəcə yenə də əgər mümkün olsa kosmetoloji bərpası və digər ptozda bu mümkün deyil təbii ki, rehabilitasiya, amma məsələn, nitq və yaxud da ki, hərəki qüsurlar vardırsa, bu zaman artıq rehabilitasiya prosesləri və əlbəttə ki, təkrarlanmasının qarşısını almaq üçün simptomatik müalicə. Kəllə beyin travmalarında, doktor? Kəllə beyin travmalarında zədənin dərəcəsindən asılıdır. Yenə də, yəni, əgər burada bir... Hərəki, gözün hərəki sinirini zədəliyib. Bəli, burada, məsələn, maraqlıdır burada frontal nahiyyədə olanda eynək sindromu və yaxud da ki, qulaqda, orta kəllə çıxırında olanda qulaqdan qan gəlməsi. Yəni, bu klinikanın olması bizə pasiyentin dəyərləndirilməsi. Yəni, dərəcəsindən asılıdır. Hə, təbii ki, dərəcəsindən asılıdır. Bərpası da ki, yenə, yəni, ancaq və ancaq son olaraq biz doktorumuza başvururuq. Çünki plastik, yəni sadəcə olan prosesdən sonra bizim edə biləcəyimiz, məsələn, miyastenədə hə, biz müalicəmizi veririk, bundan kömək eləyə bilirik. Amma artıq olmuş bitmiş insultdur və ya travmadır və s. Bundan sonra bizim edə biləcəyimiz şey ancaq doktorumuzun köməyindən istifadə etməkdir. Bir də maraqlı burada məqamı vurğulayacaq. Məsələn, yaşa bağlı biz yaş artdıqca göz qapağında fiziyoloji ptoz görə bilirik. Öz pasiyentimdən bir nümunə gətirəcəm. İrəli yaşlar 55-60 yaşlarına doğru bir xanım. Yenə ptozla gəldik doktor. Həqiqətən baxanda biraz gözə çarpırdı, amma yaşını nəzərə alsaq, bunu bir ptoz olmayaraq da doktor dedi ki, yalançı ptoz olaraq da dəyərləndirə bilərdik. Amma biz, məsələn, mən müayinə sırasında, ətraflarında da biraz həmin o ptoz olan tərəfdə bir gücsüzlük və s. gördüyüm üçün bir beyin MR görüntüləmə istədik və alın payında çox böyük bir meningioma çıxdı həmin xanımda. Yəni, sözüm onadır ki, bəzən yaşa bağlı və s. amma altından bizim, məsələn, biz o xanımda onu gözləmirdik. Gözləmədiyimiz bir müayinə nəticəsi kimi çıxdı. Ona görə diqqətli yanaşmaq lazımdır. Lap yalançı ptoz olsa belə və s. Ki, altından inşallah ki, ciddi bir şey çıxmasın. Amma biz həkim olaraq ilk öncə ən pisini düşünərək yola çıxırıq ki, onu inkar edək və daha yüngül fəsadı bərpa etmək daha rahat olur. Düzdür. Doktor, qeyri-cərrahiyyə
müalicə haqqında danışmaq istəyərdim. Mikroinvaziv kosmetologiya haqqında. Botulino terapiyanı biz yalnız bir fəsad kimi yox, bir gözəl müalicə kimi də istifadə edirik. Biz bu laqaftalimdə bunu istifadə edirik. Amma bu kosmetoloji müalicədə bir fəsad kimi də biz putozla üzləşirik. Bu haqda onun müsbət və putoza aid mənfi cəhətləri haqqında zəhmət olmasa, nə zaman bu baş verir? Necə etməliyik ki, profilaktik bunun qarşısını almaq üçün hansı məsləhətləri verərsiniz? Həm həkimlərə hansı məsləhət verərsiniz? Həm bunu istifadə edən qadınlara, ya müalicə alan hətta kişilərə? Düz başa düşdümsə, deməli, botoks istifadə edəndə putoz əmələ gəlir. Ya fəsad kimi, fəsad kimi və botoksun laqaftalimdə müalicəsi. Deməli, botoks bu kommersiya adıdır. Botoks əslində. Botulinotoksin. Botulinotoksin bir neçə kirəsi var. A var, B var, C var, onun çoxusu var. İndi bizdə populyarlığı alıb çox botoks. O çünki əslində o kampaniyanın adı Allergan, onlar birinci onu ixtira eləyiblər, onun üçün indi hamı botoks deyil. Bu deməli bilirik ki, bu iflic eləyən bir müaddədir. Düzdür, müvəqqəti eləyir də, iflic eləyir, mən doktor bilir, mənə yaxşı bunu. Bu müvəqqəti bir iflic eləyir onu, həmin o əzələləri. Təxmini 2 aydan 6 aya qədərdir, insandan asılıdır o. Bu nə eləyir? Elə eləyir ki, sinir əzələyə ötürən siqnalı qoymur ötürsün. İndi tam ki, əgər biz istəyiriksə, gözümüzü bağlayaq, o bağlayan əzəliyə vırsaq o müaddəni, onda bağlana bilməyəcək. Kosmetik aləmdə onu çox istifadə edirlər qırışların qabağını almaq üçün və qırışları açmaq üçün. Necə? Həmin o qırış yaradan əzələnin içində vırırlar, əzələ daha artıq bükünə bilmir, onda qırış əmələ gəlmir. Elə olur ki, anatomik cəhətdən hər bir insanın anatomiyası fərqlidir. Oxşardır, amma fərqliliyi çoxdur. Botoks vuranda botoks axım yolu ilə gedib fasciyanın arasına düşdüyü və yavaş-yavaş gedir o əzələ, göz qapağını qaldıran əzələni iflic eləsə, göz qapağı düşür. Onda, əlbəttə ki, bu putoz əmələ gələm, onun üstünlüyü nədədir ki, yaxşı tərəfi nədədir əslində, çünki bu müvəqqətidir. Bir təxmini fəsadın bir ay vaxtı olur. 3-4 həftə ərzində tam çəkilib gedir. Ondan qorxmaq ehtiyac yoxdur və bu hamı da ola bilər. Mən əslində bu Allergan şirkətinin Azərbaycanda təlimçisiyəm bu botoks üzrə və o məndə də olub. Yəni ki, hamı da ola bilər, xəstələr fikir elə bilməsinlər ki, bu kosmetolog onun, yox estetik bir həkimin günahıdır. Bu bir. İkinci məsələdə, siz dediniz ki, laqoftalm nə deməkdir? Çox adam bəlkə bilmir, laqoftalm göz qapağının düşməsidir. Laqoftalm tam bağlanmaması. Üzr istəyirəm. Bu putoz düz deyirsə. O tam bağlanmır deyə laqoftalm. Onda vura bilərik biz o botoksu. Həmin o iş ondadır ki, gərək düzgün əzəliyə düşək. Düzgün doza seçmək, individual yanaşmaq məncə. Onu çox çətində eləmək. Nəyə görə? Çünki o əzəliyə düşmək gəliz məsələdir. O əzələ çox arxadadır. Onun ön hissəsi aponevrozdur. Əzələ o hərəkət eləmir. Arxada olan hissə idarə edir. Orada düşəndə, orada əzələlər çoxdur. Orada bir əzələ var, göz almasını qaldırıb düşürdür. Onu da düşəndə göz alması da qalxmır. Onun üçün o laqoftan da vurmaq olar, çox dərinə gedmək lazımdır və o effektdə olacaq. Bəli, amma onu idarə olunan effekt deyil. Bir şey də sizə deyim. Tam ki, putozda da hərdən mən istifadə edirəm. Onu vurgulanmaq istəyirdim. Elmi araşdırmalarda, verilişə hazırlaşarkən bir çox elmi məqalələri gördüm. Sırf uşaqların kiçik yaşlarda putozda bunu istifadə edirlər. Doktor, bu haqda istəyirdim, danışardınız. Onu orada iki əzələ var göz qapağıda. Biri bağlayan, biri açan. İndi göz qapağı aşağıdırsa, onu bağlayan əzələni zəiflətmək lazımdır ki, obri əzələ, qaldıran əzələ biraz güclənsin. Orada dozlar fərqlidir. Bir vahid, iki vahid, 5 vahidə qədər vura bilərsiniz. Amma orada bir neçə yerlər var. Tam ki, siz vura bilərsiniz düz mərkəzdən ya böyürlərdən. Hər bir insanın da
o balans olmalı orada. Bağlayan, açılan əzələ ilə. Onu düz tutmaq mümkün deyil. Onun üçün xəstə onu vuranda həmişə əvvəlcədən demək lazım ki, bu vurulur sizə. İhtiyac olsa yenidən, birazdan yenidən vurmalıyıq. Çox vursaq. Çünki elə insanlar var ki, kosmetoloji cəhətdən yaxınlaşırlar. Tam ki, mənə deyirlər ki, alın qırışlarını açmaq lazımdır. Eyni dozanı insana vuranda fərqli-fərqli effektlər verir. Eləsi var ki, 2 ay durur, eləsi var ki, 6 ay durur. İndi bu bəllidir ki, siz yenə də bu, həmin bu insana eyni doza vursanız göz qapağına fərqli effektlər verəcək. Onun üçün həmişə az dozadan başlamaq lazımdır. 1-2 vahiddən nəyə görə? Çünki bu çox həssas olsa, o əzələndə biz blok eləsək, artıq göz qapağı bağlanmır. Onda laqoftarm əmələ gəlir, siz dediyiniz kimi. Bu artıq medikamentoz laqoftarmı, botoksa görə. Onun üçün vahiddər 1-2-dən əməşə başlamaq məsləhət görərdim. Körpələrə mi aiddir bu məsləhət? Körpələrə də, böyüklərə də hamıya. Bir sualım yarandı. O medikamentoz laqoftarm yaranarsa zaman lazımdır. Yəni başqa bir müdaxilə eləyə bilmirik ki, zamanla botoks öz təsirini itirsin. Yəni başqa müdaxilə var mı orada yəni? Var, o çətin məsələdir. Putoz yaranıbsa, medikamentoz var. Orada siz dediyiniz kimi Horner'dan danışırız. Horner əzələsi, orada Müller əzələsi var. Onu biraz gücləndirsəz. IOPG-in var, damcılar, simpatomimetiklar. Mimetiklərdən istifadə edir. O da 2 milli, 1-2 milli qaldıracaq. Çünki Müller əzələsi cəmi 1-2 milli. Yəni bu fəsad ömürlük qalacaq? Yox, bu botoksun müddəti bitənə qədər. Bir ay təxmini vaxt durur. Başqa məsələ, siz orbikular əzələyə çox vursanız, laqoftan əmələ gəlsə, onda o problemdir, onu bağlamaq çox çətindir. Düzdür, onun da yolları var, siz oraya gəlir, onu turuşsun, vara bilərsiniz. O biraz düşürdəcək müvəqqəti, sonra ərizmək lazım olacaq. Gələcəkdə. Ən çox nə zaman biz oftalmoloqlar özümüz məsləhət veririk, yəni öz tərəfimizdən bizə müraciət edən, başqa bir patologiya ilə hətta müraciət edən xəstələrə putozun müalicəsini təqdim edirik. Doktor, sizin sözünüzə bir qüvvət. O zaman ki, nə vaxt bizim görmə sahəmiz daralmış olur bu sallanmış üst qapağa görə və görmə itiliyini azaltmış olur. Bu, həyatın keyfiyyətini azaltmış olur və görmə nəzər nöqtədən xəstəni narahat edir. Gözdə olan başqa patologiyaya bağlayır bunu xəstəyə, amma düşünürək ki, bu bir problem varsa, iç qatlarında olan problemləri həll etsək belə, cərrahiyyəsini aparsaq belə, qabağında olan bu kölgə, pərdə, keçməyəndən sonra görmə itiliyi və görmə sahəsi genişlənmir. Kimə əks göstərişdir? Kimə heç müdaxilə eləməyə məsləhət görmüşsünüz, doktor? Siz indi dediniz, məsələ ki, putoz həll olmalıdır. Bu, çox bir geniş yayılmış bir problemdir. Çox vaxtı, bax, sabah mənim bir xəstəm var, sabah əməliyyat eləyəcəm putozdan. Bu insan limfaroplastikadan əməliyyat olunur. Bu gedəndə həkimin yanında deyib ki, mən yorğunam, gözlərim, göz qapağım aşağıdır, bu problemdən canımı qutarmaq istəyirəm. Həkimin yanına gedib, təbii ki, dəri də çox idi, həkim götürüb, blefaroplastik eləyib, buralar açılıb, gözlər olub, amma bunun yuxuluğu gedməyib. Bu yenə də yuxuludur, göz qapağı yenə də aşağıdır. Yəni ki, bu putoz ümumiyyət kosmetik dünya, kosmetik xəstələrin içində çoxdur. Və burada düzgün yanaşma lazımdır. Ancaq blefaroplastika, bu xəstələr həm blefaroplastika, həm də putoz əməliyyatı olunmalıdır ki, göz qapaqları açılsın və əvvəlki kimi olsun, yuxulu olmasın. Bu birinci məsələ. İkinci məsələ də kim deyər ki, bu əks göstərişdir. Biz bir şeyi yanımızda saxlamalıyıq ki, göz qapağını biz açanda gözlər açılır. Gözlər açılanda, deməli, gözün bu səthi böyüyür və buxarlanma da çoxalır. Çünki gözdə, əgər göz yaşı zəifsə, quruluq varsa, nə qədər göz bağlı olsa, o qədər də yaxşıdır bu insan üçün. Çünki gözün buxarlanmasını, gözün qurulmasını qabağın alır. Amma göz qapağını siz quru olan gözdə açsaz, daha da kəskinləşdirəsiniz bu problemi. Hava mühiti ilə sahə, kontakt olan sahə artır. Çox düz deyirsiniz. Baba, ona görə onun üçün onlarda əks göstərişsə, onlara məsləhət görməzdim. Sonra artıq bu subyektiv məsələlər var. Bəzi insanlar deyir ki, kimdəki glaukom əməliyyatı olub, onlara məsləhət deyil. Sonuncu elmi işlər aparılıb ki, o doğrudan da o qədər də öz əksini tapmayıb ki, onları da eləmək olar. Amma əslində, əksəriyyəti göz qapağının
quruluqdur və əgər siz görürsünüzsə bəzi insanlarda göz tam bağlanmırsa, onlar siz deyiniz laqaftanım, onlara da əks göstərişdə, onlara da məsləhət deyil. Hər zaman olduğu kimi bu sahə yenidir deyən bir zaman lazımdır ki, tam kəskin, tam dəqiq bir məlumatları, fəsadları haqqında demək üçün. Verilişimizin sonuna yaxınlaşırıq. Tamaşaçılarımıza, bizi izləyən pasiyentlərə, onlarda olan problemlər haqqında nə məsləhət vermək istəyərdiniz, doktor? Sözünüz nə olardı? Buyurun sizdən. Buyurun xanım. Mən əslində heç bir fərq etməz. Zaten bir ptoz varsa, pasiyent ya nevropatoloqa ya oftalmoloqa müraciət edir. Onsuz da burada elədir ki vəziyyət biz istiqamətləndiririk. Sizə əlbəttə ki, yəni burada diaqnostikanın tam olması üçün müalicənin tam keyfiyyətli nəticəsi üçün əlbəttə ki iş bir yerdə birgə komanda iş şəklində olmalıdır. Ona görə mən ilk öncə ən birinci yük düşür körpələrdən söhbət gedirsə, doğuşdan ptozdan söhbət gedirsə valideynin diqqətinin üzərinə. Yəni valideynlər diqqətli olsunlar. Bu tək göz qapağının düşüklüyünə aid deyil, uşağın üz quruluşuna, digər kəllə beyin sinirlərinin vəziyyətinə də üst siniri var, üçlü sinir və s. Yəni bu sinirlərin hər birində olan problem hər hansı bir nevroloji xəstəlikdən xəbər verə bilər. Yəni bu dediyim kimi ptoz da bir simptomdur. Altında bir nevroloji əlamət yata bilər. Ona görə onu dediyim kimi hətta bəzən beyin şişlərinə, bəzən heç bir əlamət olmur. Yəni kongenital bir heç bir problem aşkarlamırıq. Amma bəzən isə altından beyin şişi çıxa bilər. MS multipl skleroz xəstələri budur və bəzi hallarda indi son bəzən bizim özümüzün verdiyimiz bəzi dərmanlar, məsələn bir neçəsinin adı tədqiqatlarda var. Pregabalin dərmanıdır, bəzi opioid tipli ağrı kəsicilərdir, uzun müddətli qəbulu pasientlərdə bir müəyyən bir ptoza gətirib çıxara bilər. İlk öncə bunun yəni araşdırılması ki, səbəb nədir? Və əlbəttə ki, evdə uşaqdırsa valideynlər, böyükdürsə yaxınlarının və özünün sağlamlığına diqqətli olması, vaxtında müraciət etməsi. Yəni kimə müraciət etməsi önəmli deyil, çünki terapevtə müraciət edəcəksə, o ya nevroloq ya oftalmoloqa yönləndirəcək. Oftalmoloq da yenə öz müayinəsini görüb nevroloqa, eyni şey nevroloqa. Biz öz testlərimizi edib oftalmoloji dəyərləndirmək üçün sizlərə göndərəcəyik. Əsas odur ki, pasient vaxtında düzgün, doğru müraciətini etsin. Bir də mən də bir tez-tez xəstələr bir sualı verirlər. Əslində valideynlər, uşaqlar barəsində ptoz nə vaxt əməliyyat olunmalıdır? Yəni ki, nə dərəcədə olmalıdır ki, biz onu əməliyyat eləyək? Bir, ikinci sual da nə vaxt? Deməli, bu çox aktual, vacib problemdir. Bu birinci suala cavab. Nə vaxt, nə qədər ptoz ağır olmalıdır ki, əməliyyat eləyəsiniz? Burada valideynlər bilməlidir ki, 10 yaşa qədər gözün inkişafı gedir. Görməsinin inkişafı gedir. 10 yaşdan sonra, əgər 10 yaşa qədər göz qapağı görmə mərkəzini bağlayırsa, o da bəbəyin ortasını. Onda mütləq əməliyyat olunmalıdır. Əgər ondan yuxarıdırsa, onda çox güman ki, görmənin inkişafına burada problem yaratmır o. Amma valideynlər onu özü bilməyəcəklər. Mütləq gərək müraciət eləsinlər ki, həkim baxsın, bu göz inkişafdan geriyə qalır ya yox. Bu birinci məsələ. İkinci məsələ, tam ki, bir yaşlı uşaqdır ya, iki yaşlı uşaqdır, dedilər ki, inkişafdan geri qalmır, narahat olmayın. Aha, deməli, indi bəs bu nə vaxt əməliyyat olunmalıdır? Burada göstəriş bir dənədir. Artıq bu funksional deyilsə, çünki artıq görməsi yaxşı, deməli, bu keçir kosmetik göstərişə. Kosmetik də o vaxt olmalıdır ki, əgər insan uşaqda kompleks yaranırsa, onda, deməli, bu məktəbə qədər olunmalıdır. Çünki məktəbdə artıq başlayırlar dostları lağ eləməyə, bu da uşaqda kompleks yaradır. Bu çox vacibdir psixiki cəhətdən gələcəkdə problem yaradacaq uşaq üçün. Onun üçün o vaxt olunmalıdır. Əgər uşaq özünə güvənirsə, valideynlər də tərbiyə verirlər ki, bu uşaq vecinə də deyil, onda uşaq formalaşandan sonra, yəni ki, nə vaxt? O vaxtı ki, həkim əməliyyat eləyə bilər narkozsuz. Çünki bu narkoz... Ümumi anesteziyaya ehtiyacı olmadan? Bəli, çünki bu ümumi anesteziya olmadan, çünki həkim əməliyyat zamanı tənzimləyə bilər. 30-dur uşağı deyir, yuxarı bax, aşağı bax, bunun üstün... Dərəcəsini ölçmək daha düzgün olur. Bəli, əməliyyat zamanı ölçürük. Normaldan çox qaldırırıq. Nə qədər bizə lazım qaldırırıq. Şu aydın olaraq, hətta oturaq vəziyyəti olanda bəli, daha düzgün bir nəticə ala bilirik. Bu da kişilər üçün, oğlanlar üçün təxmini 17-18 yaş. Qızlar üçün, həmişə kimi qızlar kişilərdən biraz möhkəmdirlər,
güclüdürlər 14 yaşdan. Çünki 14 yaşlı qızlar artıq rahat uzana bilirlər. Oğlanı biz biraz qorxaq, bizi gəlir 3-4 yaş böyük olan. Əsla elə deyil, doktor. Çox sağ olun sizin bu dəvət eləyəmizdə güzel bizi. Təşəkkür edin. Bir də bir vacib faktor, irsi faktoru da demək istəyərdik ki, bu da böyük bir rol oynuyor. Biz xəstələrdə bunu görürük, valideynlərində putoz olanda bu təkrarlayıcı nəsildən nəsilə də keçə bilir və bəzən uşaqda müşahidə edirik, baxanda ki, atasında da tam putoz olmasa da bir poliputoz eyni tərəfdə, eyni dərəcədə müşahidə edə bilirik. Bu qədər bizim bugün də oftalmologiya ayrılan gözünüz aydın verilişi düşünürəm ki, çox ətraflı, çox informativ, putoz problemini həlli üçün, siz izləyicilər üçün çalışdıq, informasiya verdik. Hər gün eyni vaxt 13:00-da gözünüz aydın verilişini izləməyə davam edin və Medical Median səhifəsinə sizi narahat edən sualları, siz eşitmək istədiyiniz mövzuları təklif edin. Hər həftənin hər günü də suallarınızı səhifədə qeyd edə bilərsiniz. Bugün sabahın gözünüz aydın verilişin anonsunu vermək istərdim. İnfantil çəp gözlük, onun metodikası, müalicəsi, profilaktikası haqqında Tibb Universitetinin oftalmologiya kafedrasının dosenti Qabil Zülfüyev, tibb elmlər namizədi və bizim neonatoloq, pediatr Əhmədova Aytan xanım neonatoloji aspektdən, pediatrik aspektdən bu problemi həll etməyə bizə kömək edəcək. Demək istərdim ki, hər gün eyni vaxt bizim verilmişimizdən sonra endokrin otaq, endokrinoloji saat olur. Buyurun, izləməyə davam edin. Sizlərə də təşəkkür edirəm. Çox sağ olun ki, dəvətimi qəbul etdiniz, gəldiniz. Minnətdarım. Göz sağlığı, buna mani olan xəstəliklər, onların səbəbləri, aşkarlanması, müalicə üsulları və bu kimi digər suallarınıza həftə içi hər gün saat 13:00-da Medical Medianın yayımında peşəkar həkimlərimizlə cavab tapacaqsınız. Gözünüzü bizimlə aydınladın.